Çox təhlükəli sağlamlıq problemi. Mövzunu təcrübəli gastroenteroloq, hepatoloq Mətanət Cəfərova ilə müzakirə edəcəyik. Günümüzün ən aktual problemlərindən olan qaraciyər yağlanması. Qaraciyər yağlanması olan insanları hansı təhlükə gözləyir? Gələcəkdə müalicə olunmazsa hansı fəsadlar yarana bilər? Ən müasir yanaşmalar, müayinə və müalicə metodları nədir? Bu haqda Yaşamaq Gözəldirin bu dəfəki efirində ətraflı danışacağıq. Yüksək ixtisaslı həkimlərə müraciət edərək sağlam yaşayın. Sabahınız xeyir olsun, ayırvi izləyiciləri, Yaşama Gözəldir efirinə başladı. Bugün studiyamızda Mətanət xanımla qaraciyəri yağlanması və ən son yanaşmalar, ən son yeniliklərdən danışacaq. Bilirsiniz ki, ölkəmizə ilk elə yenilikləri gətirən mütəxəssislərdəndir. Yeniliyi ölkəmizə tez gətirən həkimlərimizdəndir. Öncə dosyasına bir nəzər salıb, sonra müzakirəyə başlayıq. Qaraciyərlə bağlı hər hansı narahatlığınız varsa, buyurun sizi də eşidək. Gastroenteroloq, hepatoloq Mətanət Cəfərova 2001-2007-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 2007-2008-ci illərdə Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında internatura keçib. 2014-cü ildə Türkiyədə İstanbul Şişli Etval Eğitim və Araşdırma Xəstəxanasında, 2016-cı ildə İzmir şəhəri Ege Universitetinin Tibb Fakültəsində Gastroenterologiya və Hepatologiya üzrə təhsilini davam etdirib, sertifikat və şəhadətnamələrə layiq görülüb. 2016-cı ildən Avropa və Asiya Qaraciyər Araşdırmaları Dərnəyinin həqiqi üzvüdür. Hazırda Funda Hospitalda çalışır. Virus hepatitləri, qaraciyər piylənməsi, mədə və mədə altı vəzi xəstəlikləri, öd kisəsi problemləri, nazik və yoğun bağırsaq, qurd xəstəlikləri, qəbizlik, ishal, sidik yolları xəstəliklərinin müalicəsi ilə məşğuldur. Sabahınız xeyir. Sabahınız xeyir. Xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Bu arada doktorumuzun bölgələrə səfəri var. Onunla da bağlı elanı sizə diqqətinizə çatdıracağım. Müzakirəmiz isə qaraciyərin yağlanmasıdır. Bizim ən sadə yanaşdığımız məsələ ki, əşi yağlanır da, hamı da yağlanır. Tamamilə doğru belə yerdən başladınız. Elə məhz mən bu yanaşması olan insanlar üçün bugün çox yeni məlumatlar verəcəm. Və hamı anlayacaq bu verilişi izləyən ki, qaraciyər yağlanması nə deməkdir? Hər kəsin bəsit yanaşdığı, bəzən təəssüf ki, bəzi həkimlərin belə bəsit yanaşdığı bir durumdur bu. Bəli, mən şahid olmuşam. Qaraciyər yağlanması, yağdır da, hər kəsdə var deyib keçirlər çox zaman, amma verilişi yaxın 15-20 dəqiqə dinləyəndən sonra artıq anlayacaqlar ki, bu qaraciyər yağlanması bəşəriyyətin çox ciddi və ağır bəlasıdır. Bəli. Çünki indi əşi yağdır deyib keçdiyimiz hansı fəsadlar yarada bilər, onu mən vurğulayacağım. Xüsusən bu dediklərim, bu mənim düşüncəmin məhsulu deyil əlbəttə ki, bu bir çox təşkilatların, bir çox araşdırma mərkəzlərinin burada Avropa, Asiya, Amerika, Dünya Səhiyyət Təşkilatlarının ən son məlumatlarıdır ki, bunu məlumatlarda əldə etmək üçün bir çox çalışmalar aparılır və bu minlərlə, bəzən 100 minlərlə insanlar üzərində aparılan çalışmalardır. Və məlum olub ki, bizim həyatda qabağımıza çıxan valideynlərimizin, özümüzün, yaxın çevrəmizin bir çox xəstəliklərinin elə kökündə, başlanğıcda gənc yaşlardan başlayan qaraciyər yağlanması durur. Bu hansı xəstəliklərdir? Şəkərli diabet 2-ci tip, insulin dirənci, arterial hipertenziya və yaxud hər hansı bir ürək qan damar sistemi xəstəliyi, xərçəng xəstəliyi, hər hansı bir orqanın xərçəng xəstəliyi, qanda xolesterin lipid mübadə pozğunluğu, hormonal problemlər, artıq çəki, bağırsaq problemləri və bir çox autoimmun xəstəliklərin elə kökündə qaraciyər yağlanması durur. Təsəvvür edin, yəni qaraciyər yağlanmasına bəsit yanaşdığımız qaraciyər yağlanması qarşısı alınmazsa gələcəkdə bu sadaladığım xəstəliklər riski daşır həmin insanlar. Ona görə qaraciyər yağlanması
əsabəsiz, yanaşılsız durum deyil. Elə bu dəqiqədən etibarən kim bizi izləyirsə, ətrafda tanıdığı, bildiyi kim varsa onu da məlumat versin və bu efiri qaçırmasınlar. Çünki ən son məlumatları indi verəcəm mən. Ümumiyyətlə, gəlin baxaq ki, qaraciyər yağlanması nədir? Biz nə anlayırıq? Yağ toxuması. Normada qaraciyərin 100% bir orqanı, toxumanı götürsə, orada 5%-ə qədər yağ olur. Bütün orqanlarda bu toplana bilər, eləcə də qaraciyərdə. Amma bu 5%-in üzərindədirsə, artıq qaraciyər yağlanmasına söhbət gedir. Və qaraciyər yağlanması bizim üçün hansı fəsadlar doğura bilər? Qaraciyərin özünün strukturunda özünə xas hüceyrələr var. Bunlar hepatosit adlanır, yəni qaraciyər hüceyrəsi. Və bir qaraciyər hüceyrəsində yüzlərlə işləm gedir. Orqanizmin həm laboratoriyasıdır, bir çox qəbul edilmiş qidalar, dərmanlar, toksinlər, hər bir şey o hüceyrələr vasitəsilə orada olan laboratoriyadan keçərək orqanizmə mənimsənir. O hüceyrənin yerini zənn edin ki, o hüceyrələrin yerini yağ toxuması əvəz edir. Yəni, o hüceyrələr azalır və yağ toxuması miqdarı artdıqca burada nə baş verir? Başlayır qaraciyərin funksiyası işi zəifləməyə və nəticə olaraq qaraciyərdə yağ depolanmasında problemlər yaranır, şəkər mübadiləsində, çünki orqanizmdə şəkər mübadiləsi qaraciyərdən baş verir. Və gələcəkdə bu, əlbəttə özünü şəkərli diabet, insulin dirənci, sonra şəkərli diabetlə göstərəcəkdir, hormonal problemlər, estrogenlər, qadın hormonları qaraciyərdə yaranar və qaraciyərdən keçib, yəni orqanizmə atlar. Eləcə də kişilərdə bunu ən çox qadınlardan çox kişilər görür. Yəni estrogenlər qaraciyərdən artıq belə deyək ifraz oluna bilmir və ona görə qaraciyərdə depolanır. Qaraciyər yağlandıqca depolandığına görə kişilərdə estrogen hormonları artır. Bu da onlarda cinsi zəifliyə səbəb olur. Qadın hormonunun kişidə artması kişilərdə cinsi zəifliyə səbəb ola bilər, sonsuzluğa səbəb ola bilər, süd vəzlərinin böyüməsinə səbəb ola bilər. Görsəz kim yekə qarın kişilər yavaş-yavaş nə olur? Onlarda əlbəttə ki, cinsi zəifliyə baş verir. Yəni biz pasiyenti görəndə artıq pasiyentin bədən quruluşuna görə bilirik ki, burada hansı xəstəliklər var. Bəzi məndən soruşurlar ki, doktor, bəli, siz necə, yəni bəzi mənlər ekstrasiz həkim, bu əsla deyil, bu təcrübədən irəli gəlir. 18 ilin üzərində iş təcrübəmiz və gündəlik onlarla pasiyent qəbulu nəticəsində biz artıq bunu bilirik və əlbəttə ki, araşdırmacı olduğumuza görə artıq pasiyent gəlib oturarkən onun bədən formasına görə hansı problemlər olduğunu bilirik. Və bunu pasiyentə deyəndə pasiyent deyir, bəli, elədir. Yəni əlbəttə bu hər kəsə aiddir, amma çox populyasiyada qarın yekədirsə burada artıq cinsi problemlər var, burada artıq hormonal problemlər var, burada ürək qandamar sistemi xəstəliyi var, şəkərli diabetin astanası var artıq. Yəni, bunlar hamısı artıq formadan görünür və əlbəttə ki, qarnı yekədirsə bu adamın, istər qadın olsun, istər kişi olsun, burada abdominal çevrə böyükdür. Yəni, qarnı yekə deyirəm, yəni, anlaşılan olsun deyə. Burada qaraciyər yağlanmasının söhbət gedir. Qaraciyər, bayaq dediyim kimi, şəkər mübadiləsində iştirak edir. Bir şəkərli diabet xəstəsinin, ikinci tip şəkərli diabet xəstəsinin şəkərləri düzənli deyilsə, bunun altında qaraciyər dura bilər. Qaraciyərin toxumasının sağlamlığı şəkər xəstəsində mütləq yerində olmalıdır. Bu bir. Xolesterin lipid mübadiləsi. Büt xolesterin həm qaraciyərdə yaranır, həm də qan dövranında o dövran edən xolesterin yenidən qaraciyərə gəlir və orada depolanır. Yəni, xolesterinin qana düzgün atılması üçün yenə də qaraciyər normal olmalıdır. Görün, populyasiyada nə qədər qanda xolesterin, qan yağları çox olan insanlar var. Yəni. Bunun çünki o əvvəldə o bəhsiz sandığı qaraciyər yağlanması deyib keçdiyi durumdan qaynaqlanır. Və insanlar deyir ki, var da, hər kəsdə var qaraciyər yağlanması, məndə də var, olsun da, amma baxın, o hər kəsdə dediyimiz elə ümumi cəmiyyətin sağlamlığının günü-gündən pozulması deməkdir. Biz deyirik, əvvəl bu qədər xəstəlik yox idi, əvvəl bu qədər şəkər yox idi, əvvəl bu qədər ürək qandamar sistemi xəstəliyi yox idi, əvvəl bu qədər onkoloji xəstəlik yox idi, əvvəl bu qədər sonsuzluq yox idi. Çünki əvvəl bu qədər qaraciyər yağlanması yox idi. İnsanlar daha fiziki aktiv idi, daha düzgün qidalanırdı. Amma indi hamı oturaq həyat tərzi, qidalama tərzi çox bərbad durumdadır və uyğun olaraq qaraciyər yağlanması çox olduğuna görə bu yağlanma, bir dənə dediyimiz bu yağlanma, bir neçə, mən həmişə deyirəm, bir var ağacın kökü, kökü görünməyən hissədir, qaraciyər yağlanmasıdır. Və oradan kökdən çıxan ağac, ağacın budaqları. Bu budaqlardan biri şəkərli diabet, arterial təzyiq, ürək qandamar sistemi xəstəliyi, xərçəng xəstəliyi, qanda lipid mübadilə pozğunluğu, hormonal problemlər, say-say bitməyən problemlər. Çünki o kökünü vaxtında qurutmamışıq. Amma məsələyə köklü baxsaq, məsələyə ta o qaraciyər yağlanması olan etapdan baxsaq, bu növrədən baxsaq,
bu sadadın bir çox xəstəlikdən özümüzü qorumuş olarıq. Bu xolesterin mübadiləsində iştirak edən bu qaraciyər nəticə olaraq vaxtında üzərinə düşülmür, nəticə olaraq ürək qandama sistemi xəstəliyi gözdür bu insanları. Və ona görə Dünya Səhiyyə Təşkilatı məlumatına görə bütün dünyada ən birinci yerdə ölüm faizi ürək qandama sistemi xəstəliyidir xəstəliklər içərisində. Yəni, hər kəs onu görür ki, daha çox eşidir filan kəs rəhmətə getdi. Nədən? Yatdı, durmadı, oturduğu yerdə rəhmətə getdi, infarkt keçirdi, insult keçirdi. Ən çox ölüm səbəbi budur. Və bu da yenə də qaraciyər yağlanmasının gətirdib çıxartdığı bir durumdur. Xolesterin mübadiləsinin pozulduğu bir durumdur. Sonra o xəstələr necə olur? Bunlar əlbəttə ki, bizim çox hörmətli kardioloqlara müraciət edirlər uyğun olaraq. Yəni, demirəm, müraciət etməsinlər. Əlbəttə, bu mütləq lazımdır. Amma bu etapa qədər gətirib çıxartmayın. Hər kəs qaraciyərini yoxlatsın. Yəni, indi sadalayacağım hansı əlamətləri olanlar xüsusən diqqətli olsunlar. Və bu zaman kardioloq tərəfindən anji olunurlar, stent olunurlar və yaxud da açıq əməliyyat, şuntlama əməliyyatı olunurlar və ömürlərinin axırına qədər 5-8 adlı dərman preparatı qəbul edirlər. Görün, hansı vəziyyətə gəldi çıxdı. Eləcə də xərçəng xəstəliyi. Xərçəng xəstəliyi statistikaya görə, Dünya Səhiyyə Təşkilatının statistikasına görə ən çox qaraciyər yağlanması olanlarda olur. Və siz soruşsanız ki, qaraciyər yağlanması olan insan və yağlanması olmayan insan üçün risklər nədir? Mən yenə də sizə ən son Dünya Səhiyyət Təşkilatı məlumatını verəcəm ki, qaraciyər yağlanması olan insan, qaraciyər yağlanması olmayan insanla müqayisədə 70% daha çox ölüm riski daşıyır. Təsəvvür edin, 70% bu necə böyük bir rəqəmdir. Çox böyük rəqəmdir. Amma bəsit söhbət qaraciyər yağlanmasından gedir. Yəni, insanlar elə bilir ki, qaraciyər yağlanması olub, İmini qaraciyər xəstəliyinə rəhmətə gedəcək. Xeyr, burada qaraciyərin yağlanması olanlarda, qaraciyər sirozunun yaranması digər sadadam xəstəliklərlə müqayisədə 4-cü yerdədir. Bu xəstələrdə ilk ölüm onlara təkan verəndir. Bəli. İlk ölüm səbəbi ürək qandama sistemi xəstəliyidir, xərçəng xəstəliyidir, qaraciyər yağlanması olanlarda. Yəni, yağlanma var, vaxtında fikir vermir. İrəliləyən illərdə 5 ilə 10 ilə 20 ilə bu xəstə ürək qandama sistemi xəstəliyinə rəhmətə gedəcək. Xərçəngdən rəhmətə gedəcək ikinci yerdə, şəkərli diabet və onun ağırlaşmalarına rəhmətə gedəcək və yaxud da ki, sirozdan rəhmətə gedəcək. Siroz burada 4-cü yerdə durur, amma öncəkilər səbəb olduqlarıdır. Bəli, qaraciyər yağlanması siroz verə bilər, amma hər kəs də verməz. Hər kəs də verməz, amma 4-cü sırada ölüm səbəblərindən biri olabilir. Deməli, doktor, orqanizmimizin sağlamlığı qaraciyərdən birbaşa asılıdır. Bəli, bəli. Yəni, indi baxın, qaraciyər yağlanmasını biz nəinki kilolu insanlarda rast gəlirik, arıq insanlarda da rast gəlirik. Bəli. Bu çox yanlış düşüncədir ki, arıq insanlarda olmaz. Və yaxud, indi bu o çox geniş mövzudur, mən əsas məqamlara toxunmaq istəyirəm ki, insanlarda səhv düşüncələr olmasın və vaxtında yanarsınlar. Çünki populyasiyamızın, əhalimizin sağlamlığı məsələ buradan başlayır. İnsan özünün, övladlarının, doğmalarının sağlam olması üçün yəni, bu nüanslara fikir verməlidir vaxtında və inanın ki, vaxtında bu qarşısı alınarsa, bu uzun ömürlüyü artar, sağlam yaşam artar. Demək, nəyə toxunmaq istəyirdim? Qaraciyər yağlanması zamanı arıq insanlar. Arıq insanlarda qaraciyər yağlanması hansı faktorlara dayanaraq ola bilər? Birinci, şəkərli diabetdirsə burada olacaq arıq və ya kök olmasının aslı olmayaraq, çünki burada mübadilə pozulmasına söhbət gedir. Genetik faktorlar, şəkəri yoxdur, qidalanması da normaldır, fiziki aktivdir insan. Çox düzgün qidalanır, amma qaraciyər yağlanması var və yağlanmanın yaratdığı problemlər var. Bu genetik faktorlardır, bunu da araşdırırıq. Və üçüncü, xəstənin ciddi bağırsaq problemi var. Xəstənin ishalı var, xüsusən çölyak xəstələri, qluteynə həssas insanlar var ki, xəstə arıqdır, kök də ola bilər, amma bunun davamlı bir ishalı var, yəni qarın işləmələri var. Baxın, bağırsaq bizim filtrimizdir. Birinci, bağırsaqdan bizim bütün qidalar, şəkərli qida olsun, yağlı qida olsun, fərq etməz. Birinci, bağırsaqda mənimsənilir. Əgər bağırsaqda problem varsa, o mənimsənilən, qidanın mənimsənilməsi problem yaranacaq və birbaşa qaraciyərə atılacaq və qaraciyərin işi artacaq. Və ən böyük yanlış, mən yağlı qidalanmıram, qaraciyərim niyə yağlanır? Tam əsla bu tamamən yanlış fikirdir. Çünki yağlı qidanın qaraciyər yağlanmasının demək olar ki, bir o qədər əlaqəsi yoxdur. Qaraciyər yağlanmasının əsas qida olaraq, faktor olaraq nədir səbəbi? Səbəblərdən biri daha doğrusu, şəkərli
karbohidratlı, yəni un və şəkər tozu. Arpa, buğda, çovdar, bu unlardan çox, yəni bunlar nədir? Çörəkdir, makarondur, vermişildir, kartofun özü də çox istifadəsi, yəni xıngal, yəni bu tip yeməklərin, xəmir yeməklərinin istifadəsi və şəkər tozunun gündəlik həyatımızda çox olması elə qaraciyər yağlanmasının yaradan səbəblərdən biridir. Yəni bu əsla yağla əlaqəli deyil. Deməli doktor, şəkərlə un azaldılarsa menyuda bu böyük bir davranışdır sağlamlığımıza görə. Şəkərlə un, yəni söhbət glikozadan və ondan getdi, amma burada fruktozanı unutmayaq. Fruktoza da heç də ziyansız deyil və fruktoza da qaraciyər yağlanmasını yaradır. Fruktoza dediyimiz isə meyvələrdir. Doktor, mən axşamlar qaraciyər yağlanma var, mən axşamlar yemirəm. Çörək yemirəm, amma meyvə bir tabaq meyvə yeyirəm. Əslən yol verilməzdir. Qaraciyər yağlanması olan pasiyent üçün necə qidalanmaq lazımdır ki, o yağlanma azalsın, dərmanlarla yanaşı əlbəttə ki, mən onu vurğulayacağım. Yəni, burada məsələ nədən ibarət? Yəni, fruktoza da ziyansız deyil, bunu da unutmayaq. Və əsas yağlanmanın səbəbi şəkərdir, hansı ki, bu da xəmir xorəkləri və daha çox şirniyyatlarda olur. Və bu bağırsaq ishalı olan insanlarda bu qidaların istifadəsi nəticəsində bu şəkər sorula bilmir, qaraciyərdə depolanır və getdikcə yaradır burada qaraciyər yağlanması. Və tam əksinə, eyni zamanda qəbizliyi olan insanlar da problemdir qaraciyər üçün. Yenə də qəbizlik bağırsaqda bu nəcis kütlələrin uzun müddət qalması orqanizm üçün bir toksik faktorlardır. Bəli, zəhərləyici. Bəli, zəhərləyicidir. Bu da dolayısıyla qaraciyərə təsir edər və gündəlik pasientlərin qəbul edir dərman preparatlarının bəziləri xəstə baxırıq ki, arıqdır, amma antidepresanlar qəbul edir, hormonal dərmanlar qəbul edir və yaxud ağrı kəsicilər, hansı ki, onların bəzilərdə qaraciyərdə yağlanma yaradır. Demirik ki, onları qəbul etməyin. Əlbəttə, yanaşı xəstəliyiniz varsa mütləq dərmanızı qəbul edəcəksiniz, amma qaraciyərinizi unutmursunuz ki, sonra orada hər hansı bir ciddi problemlər yaranmasın. Yəni, dərman faktoru da qaraciyərdə yağlanma törədə bilir. Mən bu o qədər geniş mövzudur ki, yenə deyirəm, vacib məqamlara toxunmaq istəyirəm. Yəni, qaraciyər yağlanması olan pasient üçün vaxtında hər şey çox rahat ola bilər. Sadəcə əsas bizim məqsədimiz nədir? Bu yağlanmanı aşkarlamışıqsa, buna barmaq arası baxmayaq. Bir ultrasəs müayinəsinin həkimə qaçıb deməyək ki, doktor, UZİ-də məndə yağlanma var, mənə dərmanız yağlanmam ərisin. Təəssüf ki, bunu eləyənlər var. Bu mənim çox yaralı yerimdir. Və pasiyentə artıq mənə qədər 5 dənə, 10 dənə həkimdə olub, o qədər o örgəşib ki, bir dənə yağlanma, ultrasəsdə yağlanma ilə müalicə almaq. Mən ona doğrunu izah edəndə bəziləri düzgün anlamır. Burada yağlamanı yaradan səbəbi tapmaq çox önəmlidir. Bayaq sadaladım, hansı xəstələr yarada bilər. Eləcə də yağlamanı hansı səbəb yaradırsa, o səbəbi tapırıq, səbəbə qarşı tədbirlərimizi görürük ki, yağlanma aradan qalxsın və qalxa da bilir. Və qısaca olaraq onu demək istəyərdim ki, qaraciyər yağlanması olan xəstələrin hansı əlamətləri olur? Ən birinci əlamət ümumi zəiflik, yorğunluq. Və bu xəstələr halsız, yorğun olduqlarına görə artıq fiziki aktivlikdən qalırlar və getdikcə də fiziki aktivlikdən qaldığına görə yağlanma artır. Dəri problemləri yaranır bu xəstələrdə. Bayaq sadaladım ki, bağırsaq problemləri yarana bilər, hormonal problemlər yarana bilir və əlbəttə ki, sağ qabırğa altında qaraciyər yağlanıb həcmcə böyüdünə görə sağda ağrı və ağırlıq ola bilər. Doktor, bölgələrə səfərinizlə bağlı demək istəyirəm. Zamanımız yekunlaşır artıq. Doktorumuz 5 may tarixində Zaqatalada olacaq. Zaqataladan bizi izləyən izləyicilərimiz eyni zamanda ətraf bölgələrdən, Zaqatalanın ətrafında Qax, Balakən, Şəkidən də gedə bilər insanlar. 5 may tarixində doktorumuz Zaqatalada Lab Style Hospitalda pasientləri qəbul eləyəcək. 12 may tarixində doktorumuz Qubaya gedəcək. Qubada isə Kariya Endo Lab Klinikasında qəbul olacaq. 26 may tarixində isə Boyda MedLife hospitalda doktorumuz pasientlərini qəbul eləyəcək. Bir də vurğulayıram, 5 may Zaqatala Lab Style Hospital, 12 may Quba Kariya Endolab, 26 may tarixi Goranboy MedLife hospitalda pasientlərin qəbul olacaq. Ekrandakı nömrələri götürməyi unutmayın, öncədən qəbula yazılmağınız mütləqdir. Əks təqdirdə qəbulda problemlər yaranır, biz bunun dəfələrlə şahid olmuşuq doktorlarımızın qəbulunda. Bugün isə qaraciyərdən danışırdıq. Çox yaxşı olar ki, səhətinizə diqqət eləyəsiniz və o ilkin əlamətləri qaçırmayasınız. Sonda geyimim üçün təşəkkür edirəm. Fatimə xanım, çox sağ olun geyimlər üçün. Selim Butik VIP-yə təşəkkürümüz var. Ekranda gördüyünüz nömrə vasitəsilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda səhifələrindən də yeni geyimlərlə tanış olmaq imkanınız var. Doktor, çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Həqiqətən də Mətanət xanım öz sahəsinin yeniliklərini hər zaman ölkəmizə gətirməyə və vətəndaşlarımıza maksimum yüksək səviyyədə xidmət etməyə həvəsli həkimlərimizdəndir və ürək rahatlığı
rahatlığı ilə müraciət edə bilərsiniz. Biz ayrılan zaman yekunlaşır, özünüzə yaxşı baxın. Qaraciyər bizim ən sadiq dostumuzdur, ona yaxşı baxın.